Qonaqlarımız xüsusilə Ekologiya Nazirliyi, yanında ekoloji müxtəlifliyin qorunması xidmətinin rəis müavini Arzu xanım Babayeva və heykəltaraş installyator Emil Məcidov bizimlə olacaq söhbətdə. Xoş gəlmişsiniz. Sabahınız xeyir, xoş gördük. Və xüsusi qeyd edək ki, Abşeron Milli Parkında tədbirdə keçirilib bu ətraf mühitin qorunması ilə bağlı və ekoloji xüsusi tədbirdir və bu tədbirin mənası, qayəsi, hədəfləri nədən ibarətdir? Arzu xanım bizə... Ətraf mühitə qayğı çağırışı ilə. Arzu xanım, sabahınız xeyir. Sizdən başlayaq. Sağ olun, hər vaxtınız xeyir olsun. Xoş gəlmişsiniz. Çox sağ olun. İstəyirik bu sərgi haqqında bizə tamaşaçılara ətraflı məlumat verəsiniz. Sərgi ayın sonuna qədər davam edəcək, noyabr ayının sonuna qədər. Təbii ki, sərginin əsas qəhrəmanı Emil bəy buradadır. Yəni, orada onun əsərləri nümayiş olunub. Məqsəd isə, dediyiniz kimi, tullantıdan sənətə. Çünki, bilirsiniz, əslində, ekoloji tullantılar çox qlobal bir problemlərin yaradıcısıdır, deyərdim. Bəli. Və həmən o tullantıları təkrar istifadəyə yönətmək, belə deyim, çağrışı xarakteri daşıyan bu sərgi. İnsanlarda, yəni, tullantıların ətraf mühitə atılmaması, onlardan daha çox istifadə, təkrar emal, yəni bu məsələləri marifləndirmə xarakteri daşıyır, belə deyərdim. Və sənət əsərləri barəsində isə Emil bəy özü, belə deyim, nə dərəcədə bu tədbirlər turistlərin diqqətini cəlb eləyə bilir Arzu xanım və xüsusilə qış turizmini nəzərə alsa, digər ölkələrdən də, həm də ölkəmizdə KOP-la bağlı turistlərin sayı xeyli çoxalıb və milli etnomədəniyyətə münasibət necədir? Məsələn, nə onları cəlb edə bilər bu tədbirlərdə? Əslində deyim ki, xarici turistlər milli parklarımızı ümumiyyətlə çox böyük maraq göstərirlər. Çünki Azərbaycanın təbiəti ümumilikdə götürəndə çox cəlb edicidir. Asiya ilə Avropanın qovşağında yerləşən təbiətimiz Qafqazın zəngin bioloji müxtəlifliyi baxımından, yəni qaynar nöqtə hesab olunur, növ müxtəlifliyi baxımından, təbiətin ekosistemlərin müxtəlifliyi baxımından. Siz təsəvvür eləyin ki, bir neçə saat müddətində Xəzər sahili boyunca ərazini götürək, səyahət eləyən zaman xarici turist bir neçə ekosistemi ardıcıl olaraq görmə imkanına malikdir. Elə ölkələr var ki, onlarda yalnız bir ekosistem mövcuddur. Amma bizdə isə yarım səhra ekosistemindən, sahil ekosistemi, yüksək dağlıq ərazilər, meşə ekosistemi, yəni say-say bitmir. Yəni, bütün ekosistemləri hamısını əhatə elədiyinə görə burada növ müxtəlifliyi və təbiətin rəngarəngliyi olduqca maraqlıdır, yəni xarici turist üçün. Həm flora, fauna növlərini də diqqət etmişsə oradadır. Çünki bilirsiniz, hər ekosistemin özünün fauna, özünün flora növləri var və onun yaratdığı o həmahənglik olduqca cəlb edici görünür xarici turist tərəfindən. Və ona görə də elə KOP ərəfəsində ölkəmizə gələn turistlər də məhz milli parklarımıza bu səbəbdən üst tuturlar. Və deyim ki, elə bizim milli parklarımız var ki, əslində dünyaca tanınmış ərazilər hesab olunur. Çünki bilirsiniz, mütəxəssislər, alimlər, qədirin zərgər bilər. Onlar bilirlər ki, hansı yerlərdə, hansı bitkilər, hansı heyvanlar yayılıb. Məsəl üçün, bir misal çəkim sizə. Bizim ölkə Ramsar konvensiyası deyilən bir konvensiyanın üzv ölkəsidir. Ramsar deməli, beynəlxalq subataqlıq əhəmiyyətli yerlərin mühafizəsi, orada yaşayan quş növlərinin mühafizəsi məqsədi daşıyır. Təsəvvür edin ki, ölkəmizdə Ramsar ərazisi hesab olunan Qızlağac Milli Parkı, Vağgöl Milli Parkı demək olar ki, bütün beynəlxalq arenada alimlər tərəfindən tanınmış bir yerlərdir. Məhz bu yerlərə alimlər gəlirlər, orada quş müşahidəsini aparmaq üçün. Eləcə, məsələn, Hirkan Milli Parkını deyək, UNESCO-nun ümumdünya təbii siyasına daxil edilmiş ilk təbiət ərazimiz olmasına baxmayaraq, burada üçüncü buzlaşma dövründən qalmış qədim bitkilərin yayıldığı ərazidir. Məhz onu tanıyan alimlər, yəni o, belə deyim, sorağını işlətmiş insanlar gedib o həmin ərazini gözdən görmək istəyirlər. Və bütün bunlar da Azərbaycanın milli sərvəti hesab olunur. Çünki təbiətdə nə varsa, hansı ərazidə yaşayan canlılar, insanlara məxsus olan nə varsa, bu təbii sərvət də hesab edilə bilər. Emil bəy. KOP-dan bağlı mən xüsusi qeyd etmək istəyirəm. Orada bir şuarda sıfır tullantı məqsədi daşısa da, bu özü də əslində, yəni təbiətdə lazımsız heç nə deyil, yox, var deyə bir məfhum yoxdur. Yəni, hər nə varsa, onları yenidən hətta belə bir sənət əsərlərinə də çevirmək olur. Əlbəttə. Və istəyirəm ki, keçi dalaq Emil bəyə, bax, bu əl işlərinin müəllifi olaraq və digər əl işlərinin müəllifi olaraq da bizə məlumat versin. Emil bəyə, xoş gəlmişsiniz. Sabahınız xeyir olsun. İlk öncə sizi salamlayıram. Bütün Azərbaycan xalqını salamlayıram. Başda, belə deyim, sizin rəhbər olmaqla təşəkkür edirəm ki, bu əsəri artıq gün üzünə çıxartmışıq.
Bir də təşəkkürüm var, belə deyim, Abşeron Milli Qoruğunun, belə deyim, Milli Parkının rəhbəri Etibar müəllim İbrahimova təşəkkür edirəm ki, yəni bu təşəbbüsü mənə kömək elədi, dəstək oldu. Bugünkü gündə mənim əsərlərim artıq belə deyim, gün işığına çıxıb. Artıq bu barədə yəni belə bucaq dolusu danışa bilərəm. Yəni. Emin bəy, bu sərgini fərdi sərgi adlandırmaq olar, yoxsa orada başqa əl işləri var? Orada mənim, belə deyim, başqa əl işi də var, hansı ki, bu üzürlü səbəbdən gəlib çıxa bilməyib. Azər bəyində, əsuslar olsun, gələ bilmədi. Yəni, Azər bəyindən, belə deyim, mən təşəbbəli, bərabər şəkildə biz Abşeron Milli Parkına, belə deyim, biz töhfəmiz oldu ki, hansı ki, bu ekologiya ilə bağlı biz, mesaj dolu bir əsər tərtib elədi. Eyni zamanda öz sərgimi də orada sərgilədim ki, yəni belə deyim də, yəni təbiətdə tullantıları biz atmayaq, onu biz ya restavrasiya edib və yaxud da yəni yenidən emal edib biz nə isə bir incə sənət nümunəsinə çevirək. Hətta bu barədə bir ssenari müəllifiyəm, hətta ssenari də yazmışam ki, yəni bu gələcək planlarda inşallah ki özünü göstərəcək. Bu ki yəni bu tullantı olmasın. Hər şey belə deyim insandan asılıdır ki, yəni bunu ətraf mühiti bura bizim evimizdir. Yer kürəsi bizim evimizdir. Emin bəy, həm də nəzərə alaq ki, hər tullantını da bir sənət əsərinə çevirmək üçün burada bir bacarıq, fantaziya da rolunu oynayır. Bir də maraq məsələsi var. Bir çox mən düşünürəm ki, daha çox Afrika belə deyim, xalqlarının yəni ənənəsinə uyğundur, yoxsa necə? Avstraliyadan tutmuş Şimali Amerikaya qədər, ümumiyyətlə Orta Asiya xalqları, hətta Afrika, bütöv dağı, hətta Azərbaycan daxil, belə deyim də, biz Oğuz türkləri olmağımıza qədər bizim mədəniyyətdə belə, yəni belə alətlər, hansı ki, bunlar belə deyim də, bu təsərrüfat üçün nəzərdə tutulmuyor, xüsusi bir silah növü deyil. Bunlar mənəvi, insanların belə deyim, mənəvi aləminin ruhu, ruhlarını qidalandırıcı bir, belə deyim də, motivativ bir sənət nümunələrdir, belə deyim. Təbii ki, bu yararlı deyil əslində, normaldır, amma rekvizit kimi istifadə olunur. Siz əlinizdə olan hal-hazırda düzdür, bu, belə deyim də, bu təyinatı üzrə deyil, hal-hazırda dekorativdir. Yəni, təyinatı üzrə olsa, üzərindəki o türklər, yəni, emal olmalıdır. Sadəcə, mən onu dekorativ əşya kimi, belə deyim, onu götürüb belə saxlayıram. Yəni, bilinsin ki, bu tullantıdan əslində sənətə gedən bir məhsuldur. Və orada Emil bəyin yaxşı bir əsəri var. Gördüyünüz bu əsər artıq bir çox Azərbaycan xalqının bir çox nümayəndələri artıq bilir. Yəni buna şadam, həqiqətən, yəni şadam ki, fəlsəfə həyat ağacı adlanır. Yəni hamı, bilirəm, əksər insanlar bilir, yəni onlara, belə deyim də, sevinirəm buna. Söhbət nədən gedir? Bu həyat ağacıdır. Yəni burada gördüyümüz bu lələklər, quş lələkləri, gövdəsi və ağacın kökü. Əsər dualizm xarakterlidir, yəni ikili xarakterlidir. Birinci xarakter bundan ibarətdir ki, təbiətə yetərincə, layiqincə öz borcunu, töhfəsini verib və artıq, belə deyim də, sıradan çıxmış bir əsəri yenidən nəfəs vermə, nəfəs vermə kimidir. Bu birinci dərəcəli. İkinci dərəcəli isə əsərin artıq fəlsəfəsidir. Yəni, quş lələkləri nədir? Yəni, quş adətən səmavatda olduğu, səmada uçduğuna görə insanların ruh halını, belə deyim də, biraz səmavi dinləri, belə deyim, tərənnüm eləyir. Gövdə, bunlar dinləri mi tərənnüm eləyir? Səmavat, deyəcəm, çatacam ona. Gövdə, gövdə olduğumuz dünyanı tərənnüm edir. Hal-hazır ki, yaşadığımız. Kök isə yeraltı, qaranlıq dünyanıdır. Hərçənd ki, heç kimi arzulamıram onu. Eyni zamanda günəş və ay. Ay həm, belə deyim, türkçülüyü, hilal deyirlər, yəni bu türkçülüyü. Eyni zamanda bu təbiət simbolikası, təbiətin, belə deyim də, mətni adı altında günəş qadını tərənnüm eləyir. Emosional biraz olduğuna görə qadını tərənnüm eləyir. Ay isə soyuqqanlı olduğuna görə kişini tərənnüm eləyir təbiətdə, bu təbiətdədir. Bu tabloda bir növ həyatımız təsvir olunubdur. Bəli, insan bir növ təbiətlə birbaşa bağlıdır. Birbaşa bağlıdır. Bir məqamda diqqətimi çəkdi, əslində bilmirəm nə qədər mövzumuz uyğun olacaq. Üzüklərinizin xüsusi mənası varmı, yoxsa necə? Müəyyən bir dərəcədə var. Bəli, o da şəxsi olduğuna görə üzüyü sayın. Bəli, var. Hər bir arlamentin, hər bir, belə deyim, bir nöqtənin belə xüsusi bir mənası var. Yəni, nöqtə belə... Mən düşündüm ki, bəlkə sənətlə bağlı olaraq da o baxımdan. Xeyr, amma xüsusi bir məna kəsb edir. Gözəl, tamam.
Təşəkkür edirəm. Mən təşəkkür edirəm. Təşəkkür edirik və düşünürük ki, bütün bunların hər birinin öz mənası, hətta tullantı hesab etdiyimiz hər bir məhsulun sənətə gələrək bir mövzu dirçəltməsi, bir yeni bir mesaj ötürməsi, bu da əsas vacib məsələlərdən biridir. Və yəqin ki, Arzu xanım, turistlərin gəlişindən başqa yerli insanlar da, xüsusilə də bu özəl günlərdə, istirahət günlərində daha çox axışırlar bizim parklara. Abşeron Milli Parkı, digər yəqin milli parklarınızda da ekoloji tədbirlərin təşkili yəqin ki, nəzərdə tutulacaq. Düz qeyd etdiniz. Ümumiyyətlə, tətil günlərdə, həftə sonlarında turistlər milli parklarımıza üst tuturlar. Baxmayaraq ki, artıq soyuq qış günləri qarşıdadır, artıq havalar soyuyub. Yay mövsümündə insanlar daha çox təbiətə gedirlər, amma müqayisə etdikdə. Amma təbii ki, tətil günlərində də milli parklarda müxtəlif tədbirlər həyata keçirilir ki, bu insanların təbiət qoynuna bir dəvət əslində xarakteri daşıyır. Elə Abşeron Milli Parkına götürək, paytaxt Bakıya ən yaxın vəhşi təbiətin mühafizə olunduğu ərazidir. Çox yaxındır, amma dediyim kimi, sırf vəhşi təbiət orada qorunur. Yəni, urbanlaşmış təsəvvür edin bir mühitdə tamamilə heç bir toxunuş olmayan bir ərazidir və təbii ki, həftə sonlarını orada dəyərləndirməyə dəyər. Əslində, yaradıcılıq baxımından düşünürəm, hər kəs məşğul ola bilər. Necə düşünürsünüz? Yəni, bir balaca istedad, istəyi olan, həvəsi olan, yaradıcı ortama. Yəni, müxtəlif tullantılar var. Adi şişə qırıqlarından belə nələrsə eləmək mümkündür. Xatırlayaq ki, bizim saralmış-solmuş çiçəklərdən, yapaqlardan, ekibanalar düzəldən xanımlarımız var idi. Elə hər zaman onlar, mən görürdüm ki, məhz elə bu dönəmdə, payızın bu çağında ağacının qozalarını yığırdılar ki, xüsusi bir nəsə sənət əsəri düzəltsinlər. Yəni, məqsədimiz əslində həm yaradıcılığı, bacarıqları inkişaf etdirmək, həm də təbiətlə bağlılıq yaradaraq, təbiətdə hər nə varsa bu tullantı olmasın. Bəli. Yəni, yenidən faydamız da toxunsun. Həm özümüzə, həm təbiətə, həm düşünürəm ki, bu yaradıcılıqla məşğul olan insanların bir ruhi sakitliyi də başqa cür olur. Bu barədə bir senari yazmışam artıq. O yəqin ki, film şəklində təqdim olunacaq. Belə deyim, orada da ikili xarakterlidir. Biri vizyon olaraq video çarxdı, hansı ki, sosial insanlara birbaşa sosial mesajdır, mesaj xarakterlidir. Eyni zamanda onun formul tərəfi də var ki, hansı ki, faydalı iş əmsalı olacaq burada. Yəni, ikilidir. Yəni, həmin o vizyon, video çarx, həmin o faydalı iş əmsalının həm promotion, belə deyim, təqdimatıdır. Eyni zamanda da bunun iqtisadi baxımından bu gələcəyə Azərbaycan üçün... Demək ki, siz səhər çağında yenidən bir sizi dəvət edəcək, bu filmi nümayiş etdirəcək, installasiyanı. Ümumən, ssenari yazı şəklində daha hazırdır. Yəni, o... Amma iş yekunlaşandan sonra yəni təqdimat olacaq. İnşallah ki, inşallah ki. Təşəkkür edirəm.